Oktyabrın 27-28-də Şimali Koreya hərbçiləri döyüş bölgələrində Rusiya tərəfindən vuruşacaq. Bunu Ukrayna Silahlı Qüvvələrinin Ali Başkomandanı Aleksandr Sırskinin məruzəsindən sonra Ukrayna Prezidenti Volodimir Zelenski açıqlayıb. Zelenskinin sözlərinə görə Şimali Koreyanın hərbi əməliyyatlarda faktiki iştirakı yumulmuş gözlər və çaşqın şərtlərlə deyil, həm Moskva, həm də Pxenyanı cəzalandırmaq üçün ciddi təzyiqlə qarşılanmalıdır. Dünya Rusiyanın həqiqətən nə istədiyini açıq şəkildə görür və bu müharibəni davam etdirməkdir. Ona görə də dünya liderlərinin prinsipial və sərt reaksiyasına ehtiyac var deyə Zelenski Telegram kanalında yazıb.